Paşa Holdingin Vətən Əmanətlərin Keşiyindədir layihəsi çərçivəsində şəhid ailələrinə bayram sovqatları çatdırılır. Paşa Holding və Bravo Supermarketlər şəbəkəsi Vətən Əmanətlərinin Keşiyindədir layihəsi çərçivəsində şəhid ailələrinə Ramazan bayramı münasibəti ilə bayram sovqatları çatdırır. Ötən ildən etibarən Paşa Holding 44 günlük Vətən müharibəsində şəhid olan qəhrəmanlarımızın 18 yaşına dək olan övladları üçün sosial dəstək proqramı həyata keçirir. Ramazan bayramı münasibəti ilə təqdim edilən sovqatlar aprel ayının əvvəlindən Bravo Supermarketlər şəbəkəsi tərəfindən Regional İnkişaf İctimai Birliyinin könüllərinin dəstəyiylə sözü gedən ailələrə çatdırılmaqdadır. Bayram sovqatlarına müxtəlif ərzaq məhsulları daxildir. Qeyd edək ki, 2024-cü ildən cari proqrama antiterror əməliyyatları zamanı şəhid olan şəxslərin övladları da əlavə edilib ki, hazırda layihə 44 günlük vətən müharibəsində zəfərdən sonra və sentyabr təxribatları antiterror əməliyyatları zamanı şəhid olan şəxslərin ümumilikdə 1000-dən çox ailəsini, 2000-dən çox övladını əhatə edir. Proqrama təhsil və səhiyyə sahələri də daxildir.